Kurkan baksa tüzügensiz. Benim babayım kızlarga matur bulsun digensiz. Yiroqdan ovul boshinan ko'rinib turuvchi yulduz qo'y bolalar bog'chasi 2 qotli. Yangi bino tarbiyachilarga da sobilarga da bek ushagan. Laysan Bekmuhammadovning qizi 3 yoshlik Madina uning maydonchig'in ayrusha o'zitgan. Derjavin ovuli xalqi tuzuk yangi bog'chani ko'pdan kutgan. Nashar idi, ağaçtan idi. Uzi bizning sadigimiz jimirik halda bo'lu sababli kushovulda yurib turdik. Biz bek shotmiz. Hozir men kichkina qizni da ola bersa sadikka shu yangi sadikka beramiz endi. Nishi xallar. İski bolalar bakşası uzun qasırının 60-cı yıllarında uqtüzülgən ağaç binada urnaşqan bula. Moxsus komissiyanı avariya xəlində dip tapqan. Yana uçirijdeni da tabiqatke soqşıl qorarga da yürətəşəklər. Yana bolalar bakşası zamanı tələblərinə turu kitirib işləngən. Oyuncuqlarının nindi türüginə yox. Mənə məsələn, qırı basseyn, yemşak kənəfilərgə oturub, yürüginə, şey işirgə mümkün, onaylı yıqı həm yunu bülmələri. Tərbiyəvi iş iki tildə alıb barılaşaq, Tatar həm Rus tillərində. Bundan tış, siləm yağından kimçilikləri bulğan balalar biləndə şıqılənəşəklər. Logoped barlıqa kildi, muzikalni rükuvadetel, şunluq bilən kabinet Tatarskıv yazıqa yoxuydu, onları da barlıqa kildi. Mənə şuşu istinliklər bizgə xəzir balalarını kubrek ilətirgə, ötərgəş yasadı. Balalar bakşası 50 kişiga isəplənən Derjavin ovulu üçün bu jitə. Əminəloy şəhərində balalar bakşalarına şiratta 2000-ə yaxın bala tura. İng birinci şiratta bizdən 3 yaşdan alıb indi 7 yaşa qədər balalarını urnaşdıru. Bu bizdən birinci şirattağı maqsad. Ondan sonra indi yəsi türkümlərin aşu, alarını urnaşdıru. Türlü-türlü formalar. Mənə bir yılqısı yılda bitində 17 bakşadan tış, yanadan bizdən 67 türküm aşılar. Şulay oğul 1000-dən artıq 1300 balağa isəplənən gelib çıxar. Xalıq bizdə rayonda yıl sayın 5000-6000-ə artı bara xalıq, şən gibi şəhər kirəsində rayon, yurtlar bir küp tüzülə, biz yıl sayın 200.000 kvadratmetrin artıq yurt bina tapışırabız. Onlar bulğa şimdi, kişiler də kilə, bağlar da tuva, şu an kira bizgə bunda türgə də, türgə, xam türgə. Державинин дагы балалар бакчасына куршысы Курый һәм Кызыл ил авыллары сабыйлары да йөриячәк. Алар өчен махсус транспорт каралган. Лайыш районынан Динек Самдинова, Данил Филатов, Яңа Гасыр каналы.